nefesi səslənir indi. Qəlbimin sözləri ritmə bələndi. Dinləyin bir gəncin bu dastanını, ucaltdı hər yanda ünvanını. Hacı Qabul rayon Abdulabad kəndi qoydu izini. Hər kəs eşitdi şirin sözünü. Ceyhundur bu gəncin adı, şöhrəti qəlbində yaşatdı saf məhəbbəti. Sözü səsiyle çıxdı efirə, hörməti yayıldı bütün ellərə. Hər gün açanda canlı yayımı, dostları böldülər dərdi payımı. Biri sirdaş oldu, biri can oldu, dostluğun mənası orada anlandı. Yığışdı məclisə vəfalı kəslər, ucaldı könüldən xoş səmimi səslər. Hərəsi bir yandan dayaq durdular, dostluq qalasını möhkəm qurdular. Fələyin çarxı da tərsinə döndü, evinin ən uca çırağı söndü. Atasını itirdi cavan yaşında, dərdin fırtınası əsti başında. Ata bir dağ imiş söykənən yeri, boş qaldı o dağın uca sipəri. Kədər kölgə saldı gülən gözünə, həsrətin odunu vurdu özünə. Gözü yaşlı qalan anası qalıb, gözündən kədəri dərdi oxunub. Ceyhunda anaya dayaq olubdur, gözündən tökülən yaşı silibdir. Dedi yıxılmaram, başım ucadır, atamın ruhu da başım üstədir. Anamın duası bəs edər mənə, dostların vəfası bəs edər mənə. Sözünü bəzədi, məclisi qurdu, dərdi sinəsində mərdanə vurdu. Ürəkdən oxudu öz dastanını, hər kəsə anlattı öz ünvanını. Dostunun qədrini bilən oğuldur, ata hörmətini uca tutandı. Bu nəğmə bitməyib, hələ davam var, sözün meydanında mərdlər ucalar.